istəyirəm. Bax, o qonağımız bizim bir dəfə oldu studiyamızda qonaq. Ondan sonra tamaşaçılarımız onu bizdən bir daha istədilər. Onu görmək istədilər bizim studiyamızda. Onun artıq adı gələndə, o xanım bizim studiyadan içəri daxil olanda bizim üzümüzdə təbəssüm yaranmışdı. Niyə? Çünki biz onu çox sevirik. Çünki o bizim fəxrimizdir. Çünki o bizim gözə xanım xattın Flora xanım Kərimova. Flora xanım, Flora xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Necəsiniz? Hoş gününüz olsun. İki dəfə öpüşəkdir. Hə, yaxşı. Heç olmasa. Biraz da olsa doyum sizdən. Bayıcan. Necəsiniz Flora xanım? Necəsiniz? Yaxşı zəhvamız. Hoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Aranızda nifak salmaram mı? Yox, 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 qətiyyən. Biz hətta sizə meyvə şirəsində hazırlamışıq ki, danışasınız, içəsiniz, oxuyasınız, deyəsiniz, güləsiniz. Ümumiyyətlə, bugün bizim şənbə efirimizdir. ATV Sərin şənbə efiridir və tamaşaçılarımızın əksəriyyəti. Bir daha görmək istəyirdi, inadla Flora xanım bir daha gəlsin dedilər. Biz də sizə təşəkkür edirik. Yox, tamaşaçıların başında Lalə dayanmışdı. Lalə onlardan da gənclərə dəstəkdən danışdıq. Mən elə o gəncdən dəstək danışanda gözümün önündə canlanan, ağlıma gələn ilk insanlardan biri də məhz Flora xanım Kərimovadır. Və bugün biz onun şahidi olacaq. Çünki neçə gəncə yardım olaraq, çünki Flora xanım bugün bizim üçün duetlər təqdim edəcək öz ifasında. O, gənc dostlarımız da var burada. Mən düşünürəm, ya mən naxışlayam evlatlarım, ya da onlar naxışlıdır. Çünki bəxtimə, qismətimə gözəl səslər düşür. Və çox həvəsli onlarla işləyirəm. İndi bir-bir onları... Gözəl səslərdən söz düşmüş ki. Sevdiyim Nazim durub orada, çox sevdiyim Nazim durub. Elə qismətimiz çox az olur ki, görüşürük bir yerdə. Nazimlə duetimiz olacaq. Hələlik yox, bir-birdə, bir-bir. Sonra Röşənim buradadır, Röşən Civişov. Sonra Ramal. Ay, Ramal, ay oğul, gəlin bura. Gəlin, xoş gəlmişsiniz. Ramal Rasul, gözəl duetimiz var. Xoş gördük, sabahın xeyir olsun Ramal, keç. Tural Bakovinin sözləri və musiqisi və təqdimi birinci dəfə ilə burada ATV-də elədik, radyoda elədik, çox sağ olsunlar. Sonra o birisi kanallarda xətrimizə dəymədi. Mən çox istəyirəm ki, bunların musiqi talihi açılsın, öz talihləri düşərli olsun. İcazənizlə. Zaman buyurun söz sizdə, Flora xanım. Çünki Flora xanım Kərimovanın yaxınlar və buyurun o ilk ifanı alaq, sonra sizi də işləyək. Dinləyək, bəli, dinləyək, buyurun. İlk ifa elə Ramalla olacaq. Çox gözəl. Çox gözəl, laf yaxşı. Və buyurun Flora xanım Kərimova və Ramal, buyurun. Geçen adamlar kimi ömrüme payız küleyi esir iller çok vefasız senin kimi sen giden de sustum geri bakmayasan görmeyesen bükülen dizlerimi yine değil Ettiklerim ağlamayasın Ben de günahkarım Senin kimin Sakin sen hayalımda Çoktan batmış gemim kimin Haklı haksız savaşımda Məqlub oldum sənin kimi
yanayım. Soyuyor bu eller de sevdim. Saçıma her yeniden düşen kim? Seni kanayıram sen kim? Saçımı darayır faizin eli. Soyuyan bu eller de sen indi mi? Saçıma her yeniden düşen kimi? Seni gınıyorum senin kimi? Sen giden de sustun geri bakmayasan. Görmeyesen büküle dizlerimi. Ağlamayasan oh, ben de günahkarım senin kimi. Sakin sen hayalımda. Çoktan batmış gemim kimi. Haklı haksız savaşımda. Teşekkür ederim. Çok Flora Hanım, çok sağ olun. Musiqi güzel. Bak sözler de xüsusilə gözəl idi. Tural Bakovi sözlərindən musiqisi de Tural Bakovi'nindir ve bu səsə uyğun onların təşəbbüsü oldu ve səsi eşidəndən sonra çok beğendim. Çünkü ondan Qabaq Roşənlə oxumuşam, Nazim kimi bir sənətkarla oxumuşam. Digə onlara onlar səviyyəsində olmalıydı ve çok beğendim. Çok maraqlı alınıb. Musiqi ifa xüsusi ile gözəlliydi. İfalar gözəlliydi. Bax necədir Flora xanım kimi bir xanım. Sabahınız xeyir olsun. Baş ağrısıdır Flora xanım. Baş ağrısıdır onlar vallahi, için. Flora xanımla bir səhnəni bölüşmək bu yaşımda mənim üçün yalnız və yalnız şərəfdir. Yalnız bundan əvvəl məsəl olub mu ümumiyyətlə kimdənsə? Yox, birinci bismillahımız oldu. Düşərli olsun. Gene de deyirəm. Doğru olsun, düşərli olsun. Amin, ve bak bu cür sənətkar əlindən tutubsa sənin, ümidvarıq ki, artıq gələcəkdə artıq uğur sənin. Bəli, zirvələrdən Allah ömür vəfa versin. Bəli, çox çalışacağım, çox çalışacağım. Flora xanım, biz çox təşəkkür edirik. Flora xanım, istirahat edin. Bəli, duetlerimiz var. Burada qalın bizimlə beraber. Bəli, Nazimlə sonra. Elə burada bir tek duraq da. Siz həmişə uşaqlar 3 saat da bizimle ayaq üstə dura bilərsiniz. Uşaqlar oynayacaq. İcazənizlə bəli. İcazənizlə Flora xanım, baxın görün bizim qonaqlarımıza.